Axşamınız xeyir. Avqustun 27-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Gündüz yağıntılar tədricən kəsiləcək, mülayim şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 18-23, gündüz 30-35 dərəcə isti arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 11-16, gündüz 17-22 dərəcə olacaq. Göyçəmaxlında gecə 13-15, gündüz 18-21 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlər gecə 15-18, gündüz müsbət 27-30 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbədə temperatur gecə 10-15, gündüz 18-23 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuz, Zaqstafada gecə 18-23, gündüz müsbət 27-30 dərəcə isti olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 19-24, gündüz müsbət 27-30 dərəcə arasında dəyişəcək. Şəki, Zaqatala bölgəsində gecə 16-20, gündüz 24-28 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlə gecə 20-23, gündüz 27-32 dərəcə istini göstərəcək. Qubaxaçmaz bölgəsində gecə 16-20, gündüz müsbət 24-28 dərəcə olacaq. Lənkəran Astara bölgəsində hərarət gecə 18-22, gündüz 25-29 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi gündüz cənub şərq küləyi əvəz olunacaq. Havanın temperaturu gecə 20-24, gündüz müsbət 26-30 dərəcəni göstərəcək. Gəncə şəhərində havanın gündüz yağmursuz olacağı gözlənilir. Gecə 23, gündüz 32 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeymimə görə Gəncə şəhəri Nizami küçəsi yemişdə yerləşən Bipaus mağazasına öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.